Hamınıza salam dostlar, mən Salam Əhmədov, kanalıma və videoma xoş gəlmişsiniz, xoş gördük hər birinizi. Yenə gözəl bir günlə videomuza başlayırıq. Ótimo. Dostlar, indi mamam günorta yeməyinə ət xəngəli hazırlayır.
Thank you.
Dostlar, xəncəlimizi pişirdik, yedik. Siz də göz haqqınızı halal eləyin. Yavaş-yavaş axşam olur. İndi nəhlərimizi sulamağa aparırıq. Dostlar, bugünkü videomuz bu qədər idi. Sizdən iki xahişim var. Videomuza like atıb, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.